Coders Azərbaycan 2017-ci ildən rəqəmsal texnologiyalar sahəsində intensiv tədris fəaliyyəti göstərən bir mərkəzdir. Coders Azərbaycan olaraq bizim bir çox qurumlarla əməkdaşlığımız var, onlardan biri də Dövlət Məşğulluq Agentliyidir. Bizim bu əməkdaşlığımız çərçivəsində artıq 21 tələbə bizim proqramımıza cəlb olmuşdur. Proqramımız spesifik olduğuna görə onlar bir neçə seçim mərhələsində iştirak edirlər və seçimləri uğurla tamamlamış tələbələr birbaşa dərslərə cəlb olunurlar. Onlar burada tədrisi bitirdikdən sonra bizim ödənişli təcrübə proqramlarına cəlb olunurlar və ilkin təcrübəni artıq burada qazanmış olurlar ki, artıq birbaşa olaraq əmək bazarında onlar kifayət qədər ilkin təcrübəyə malik şəxslər kimi formalaşırlar. Bizim məşğul agentliyi ilə etdiyimiz əməkdaşlığın əsas məqsədi və hədəfi ondan ibarətdir ki, Azərbaycanda İKT sahəsində savadlı kadrların artmasında dəstək olmaqdır. Ümumiyyətlə, bir çox sahədə peşəkar tədris fəaliyyəti göstərən məsələlər vardır ki, onlar ümumiyyətlə əmək bazarının tələblərinə uyğun kadrları yetişdirirlər və onların yetişdirdiyi tələbələr də qısa müddətdə işlə təmin olunurlar. Bu kimi istənilən sahədə digər məsələlər varsa, biz onlara çağırış edərdik ki, onlar da Dövlət Məşğulluq Agentliyi ilə birbaşa əməkdaşlığa keçsinlər. Çünki bu əməkdaşlıq çərçivəsində cəlb olunan kadrlar həm agentliyə, eyni zamanda həm şirkətə də böyük faydalar qazandıracaq.